vaxtınız xeyir. Problem efirdədir. Yenə də missiyamıza sadiqik. Bugün də bir neçə sujeti izləmək imkanınız olacaq. Təbii ki, sizin bizə ünvanladığınız şikayətlər əsasında. Şikayətlərinizin bizə çatmağını istəyirsinizsə, məktub yazmağınız yetər. Məktubunuzu isə Bakı şəhəri, Nərimanov rayonu, Əhməd Rəcəbli küçəsi 221 ünvanına göndərməlisiniz. Məktubda özünüz haqqında yazmağı və əlaqə nömrənizi göstərməyi unutmamaq şərtilə. Bundan başqa qaynar xəttimiz olan 055-510-0202 də xidmətinizdədir. Bu nömrə zənglər üçün deyil, WhatsApp vasitəsilə şikayətlərin qəbulu üçündür. Bu nömrəyə video formatda şikayətlərinizi də göndərə bilərsiniz. Beləliklə başlayırıq. Əvvəlcə anonsu izləyək. Sumqayıtda yerləşən qəzalı binanın sakinləri etiraz edir. Şəhidlər xiyabanının yaxınlığından ucalan musiqi sədası nə zaman susacaq? Qəbələdə açılışı olan şəhid kompleksi. Sumqayıt şəhəri 48-ci məhəllədə yerləşən binanın sakinləri problemə üz tutanlar arasındadır. Onlar yaşadıqları binanın qəzalı vəziyyətdə olmasından şikayətçidirlər. Əməkdaşımız Ülfiyə Hüseynova problemi araşdırıb. Sumqayıt şəhəri 48-ci məhəllədə yerləşən 8 saylı binanın sakinləri iddia edirlər ki, yaşadıqları ev qəzalı vəziyyətdədir. Evin qəzalı vəziyyətdə olması səbəbindən isə bir çox problemlər ortaya çıxır və burada yaşayan 15 ailə bu çətinliklərin qarşısında aciz qalır. Harada 2014-dən burada yaşayıram, qorxa-qorxa. Valla, məni bağışlasınlar, gecə əynimizi soyunub deyə bilmirik qorxumuzda ki, nəsə olar düşüb qaçmağa hazır olaq. Ondan qabaq da neçədən bura gəlib, baxıb, vəziyyəti də görüb. Azıca bizim balkona keçin, arxadan baxın, görünə vəziyyətlədir. Oradan bir kamaz keçəndə, balkonda biz qorxumuza dura bilmirik, belə çirkələnirik. Podyezi görürsünüz, qapısı yox. İçəri girirsən, qonşudan 4-dən su keçəndə piramay 1-də batır. O vəziyyətdə turbalar hamısı xarab. Araşdırmamız nəticəsində məlum oldu ki, Sumqayıt şəhəri 48-ci məhəllədə yerləşən 8 saylı 5 mərtəbəli bina 1990-cı illərdə Sumqayıt şəhəri keçmiş 2 saylı tikinti tresti tərəfindən tikinti sayəsində çalışan işçilər üçün tikilib və elə həmin qurumun balansında olub. Amma qurum ləğv olunduqdan sonra binanın tikinti işləri yarımçıq qalıb və burada məcburi köçkünlər məskunlaşıb. Elə onlar da uzun illər qəzalı vəziyyətdə olan binada yaşayıblar. Sonradan isə buradan köçürülüblər. Mənzilinin qəzalı vəziyyətdə olduğunu iddia edən Elman Abdullayev deyir ki, buranı təmir etməkdən ehtiyat edir. Bu evdəki qəzalı vəziyyətdə əzəldən olub. Cəmi 15 ailə məskunləşib, hamısı da ailəlidir, körpə uşaqlar var. Bu binanın hər tərəfinə baxırsız çatdı, evlərin içindən də çölündən də. Yaşamalı deyil, mümkün deyil. Məsələ ilə bağlı Sumqayıt Şəhər İcra Hakimiyyəti ilə əlaqə saxladıq. Bildirildi ki, Sumqayıt Şəhər İcra Hakimiyyətinin müraciəti əsasında Fövqəladə Hallar Nazirliyinin əməkdaşları ilə binaya birgə baxış keçirilib. Fövqəladə Hallar Nazirliyi tərəfindən bərkitmə işlərinin aparılması ilə bağlı verilmiş rəy əsasında binada bərkitmə işləri aparılıb. Hazırda bir girişli binanın ümumi vəziyyəti aidiyyəti qurumlar tərəfindən nəzarətdə saxlanılır. Xalqımız arasında yaşayan, yazılmayan bir qayda var. Məzarlığın yanından maşınla ötəndə musiqinin səsi qapadılır, dünyadan köçənlərin ruhuna dua oxunur. Bu, dünyasını dəyişənlərimizə böyük ehtiramdan irəli gələn məqamdır. Bugünlərdə isə sosial şəbəkələrdə hər birimizi sarsıdan bir görüntü yayıldı. Binə qəsəbəsində yerləşən Şəhidlər xiyabanının yaxınlığında fəaliyyət göstərən restorandan yüksələn musiqi səsi şəhid analarının haqlı narazılığına səbəb olmuşdu. Əməkdaşımız İlkin Abbas həmin görüntünün izi ilə bir araşdırma aparıb. Hazırda sözü gedən ərazidə vəziyyətin nə yerdə olduğunu, problemin necə həll ediləcəyini öyrənib. Sujeti izləyək. Məndən arxada bir restoran görürsüz. Bəli, burada qəribə olan nəsə yoxdur. Amma bu restoran Binə qəsəbəsində Vətən müharibəsi şəhidlərinin uyuduğu xiyabanın düz yaxınlığında yerləşir. Bəli, hələ məzarı üstə qoyulmuş qərənfillərin solmadığı, məzarların üstündə bağlanmış qırmızı lentlərin solmadığı bir ətrafdan hər gün musiqi səsləri eşidilir. Xiyabandayıq. İgidlərimizin uyuduğu bu müqəddəs məkanda. Bura gəlməyimizin səbəbi var. Söhbət sosial şəbəkələrdə minlərlə həmvətənimizin haqlı etirazına səbəb olan bu videodan gedir. Görüntülərdən də gördüyünüz kimi şəhidimizin yaxını bu mənzərəyə dözə bilmir və öz etirazını dilə gətirir. Baxız, bu səhnə çox biabırçı bir səhnədir. Utanmırlar. Çox acınacaqlı bir vəziyyətdədirlər.
Bir ana şəhid övladının məzarını ziyarət etməyə gəlir. Ürəyi yanaraq gözyaşları tökür və bütün bunların fonunda isə yaxınlıqda yerləşən restorandan gələn musiqi və qəhqəhə səslərini eşitmək məcburiyyətində qalır. Həqiqətən də çox dəhşətli və acınacaqlı səhnədir. Bugün xiyabanda onlarla insan olmasına baxmayaraq bir sükut var. Uyuyan oğullar və məzarı üstündə onlarla söhbətləşən analar. Xiyabanda şəhid valideynləri ilə söhbətləşirəm. Onlar deyir ki, bura bizim ikinci evimizdir. Biz hər şeyimizi burada dəfn etmişik. Biz də bir ana kimi gəlirik. Burada balamızla danışırıq da. O musiqanın səsini eşitdiyi üçün həqiqdən çox pis olduq. Bura bizim ziyarətgah yerimizdir. Bütün şəhid valideynləri, şəhid anası, atası gəlirlər. Hər gün gəlirlər bura. Gəlir burada da indi restoran yaxındadır. Həmin restoranda da musiqi səsləri eşidəndən sonra da yəqin ki, bizə pis təsir edir də bu. İndi bütün bunların fonunda isə xiyabandan 50 metr yaxınlıqda şənlik qurulur. Əylənən insanların qəhqəhə səsləri, musiqi sədaları. Bir ana üçün burada gəlib bir ana fəryad edir, orada musiqi çalır. Əlbəttə ki, heç bir anaya çox pis bir zərbə də ana üçün zərbədir. O gün gətiriblər bu şəhid anaları, şəhid bacıları, şəhid qardaşları, şəhid ataları, hamısı buradadır. Mənim xatirimə nədaydı? Bu restoran yazısı deyir ki, bu torpaq mənimdir, şəhidləri gətirib mənim həyətimdə bastırıblar. Kəndin mollası deyir ki, hər axşam burada eyni mənzərə yaşanırdı. Ta ki, iki gün öncə şəhid valideynləri burada etiraz edənə kimi. Hələ ki, musiqi səsləri yoxdur. Amma sonra olmayacağına kim zəmanət verə bilər ki? Şəhid valideynləri ilə söhbətləşərkən məni bir sual düşündürürdü. Bütün bunlara restoran sahibinin deyəcək cavabı varmı? Hələ restoran yiyəsi gəlib bizə deyir ki, torpaq mənim idi. Məndən icazə almamış, gəlib burada şəhidləri dəfin eləyibdi. Gəldilər, o tökdü üstümüzə getdi, o kəlmə ilə. Hava qaralır. Hər kəs öz evinə doğru getməyə başlasa da, bu ana hələ də məzarın önündən ayrılmaq bilmir. Oğlunun məzarına baxıb pıçıldayır. Bəlkə də bu gün nələr etdiyini deyir ona. Bu bir tərəfli dialoq musiqi səslənməyənə kimi davam edə bilər. Xiyabanın yaxınlığında yerləşən restorana yaxınlaşırıq. Obyekt sahibi uzun sürən söhbətlərdən sonra müsahibə vermək razılığına gəlir. O deyir ki, obyektdə böyük sərmayə qoymuşam. Biznesimi iflasa uğrada bilmərəm. Mən bura milyonla xərc qoymuşam. Varmı, yoxmu, nəyim vardı satıb bura qoymuş. 50 metr başa düşürəm şəhid məzarı. Mənim də onlara hörmətim var. Mən burada nə gümba günüm, adı içki nədir burada verilmir. Müsahibim çox rahatdır. Vəziyyəti də rahatlıqla şərh edir. Onun da özünə görə haqlı tərəflər var. Amma hər şeyi bir kənara qoyub, məsələyə vicdan prizmasından yanaşsaq... Burada aləvi restorandır. 5 nəfər, 3 nəfər dünən də halbuki gəlmişdilər. Aləvi restorandır. Bitkə gəlib çörək yiyir, xırda-xırda muzika qoyuruq. Demonska aparatları üsulu oradadır. Qoyuruq, xırda-xırda eləyir. İslam dinində, şəriətdə bu kimi hallara münasibət necədir? Bunu Hacı Şahin Həsənli ilə dəqiqləşdirmək qərarına gəldik. Şəhidlər xiyabanı xalqımız üçün müqəddəs bir ziyarətgahdır. Ona görə də şəhidlər xiyabanının ətrafında olan atmosferdə, fəzada elə şəhidlər xiyabanının mahiyyətinə uyğun olmalıdır. Şəhidlər xiyabanının düz yaxınlığında əyləncə mərkəzində olması, oradan musiqi sədalarının yayılması mən düşünürəm ki, şəhidlər xiyabanının mahiyyətinə uyğun deyil. Siz təsəvvür edin, məsələn, şəhid anaları, şəhid valideynləri ziyarətə gəldiyi zaman oradan səs-küyün gəlməsi onlara mənfi təsir göstərə bilər. Yəni, bu təbii ki, şəriətimiz də, dinimiz də şəhidlərə müqəddəs insanlar kimi yanaşır, onlara sayğı və ehtiram göstərməyi vacib hesab edir. Mən hesab edirəm ki, hətta bununla bağlı qanunvericilikdə də müəyyən bir dəyişikliklər etmək olar. Yəni, şəhidlər xiyabanı ilə bağlı, necə ki, qəbir məzardaşları ilə bağlı qanunvericiliyə dəyişikliklər edildi. Gələcəkdə də bu məsələyə də düşünürəm ki, hansısa şəkildə bunu da qanunla tənzimləmək olar. Hər bir halda iş adamları özü də anlayışla qəbul etməlidirlər, bu məsələyə bir mənəvi yönlən nəzər yetirməlidirlər. Xəzər rayon icra hakimiyyətinin də məsələyə reaksiyası gecikmədi. Belə ki, bizim müraciətimizdən sonra əraziyə icra başçısının müavini tərəfindən baxış keçirildi. Rayon icra hakimiyyəti tərəfindən problem nəzarətə götürülüb. Binə qəsəbə bələdiyyə sədri də restoran sahibi ilə şəhid valideynləri arasında razılıq əldə olunacağını deyir. Qeyd olunan məsələ ilə bağlı bizim məlumatımız var. Həmən yəni
məsələ olan günü, baş verən günü biz burada olmuşuq, şəhid ailələrlə görüşmüşük. Yəni bu hadisənə əlaqədar restoran rəhbərliyi ilə şəhid ailələri arasında görüş təşkil olunacaq. Orta bir məxrəcə gəlib məsələnin qaydasına qoyacaq inşallah. Yəni bu məsələ ilə bağlı icra hakimiyyətinin müavini də gəlib burada baxış keçirdib. Yəni bu məsələnin yəni çox ciddi məsələ olduğunu biz nəzərə alaraq, yəni bu tədbiri biz təşkil edəcəyik. Şəhid valideynləri ilə Xeyirxər evinin rəhbərliyi ilə biz bir yerdə görüş təşkil edib məsələni qaydasına qoyacağıq. Bəli, inanırıq ki, xiyabanın yaxınlığından musiqi, toy büsat səsləri eşidilməyəcək. Axı bu müqəddəs məkanda ən uca zirvəyə, yəni şəhidlik məramına ucalmış igidlər uyur. Rahat uyun, vətən oğulları. Şəhidlərimizin ruhuna ehtiram, valideynlərinə hörmət etmək, qayğı göstərmək hər bir vətəndaşın insanlıq borcudur. Yeri gəlmişkən Qəbələ rayonunun Mıxlıqovaq kəndində şəhidlərin xatirəsinə kompleksin açılışı olub. Kompleksdə 5 qonşu kəndin 28 şəhidinin, həmçinin general-mayor Polad Həşimovun barilyefi əbədiləşdirilib. Mərasimdən olan sujeti izləyək. Qəbələnin Mıxlıqovaq kəndində şəhidlik kompleksinin açılışı olub. Tədbirdə rayon rəhbərliyi, şəhid ailələri, ziyalılar və kənd sakinləri iştirak ediblər. Abidə önünə gül dəstələri qoyulub şəhidlərə ehtiram ifadə olunub. Çıxış edənlər bildirib ki, vətəni, milləti üçün canından keçən şanlı bayrağımızı ucaldan qəhrəman şəhidlərimizin əziz xatirəsi daima xalqımızın qəlbində, o cümlədən Mıxlıqovaq kəndində yaşayacaq. Övladlarının xatirəsinə kompleks inşa olunduğunu görən analar bu cür işlərin şəhid xatirəsinə yüksək hörmətdən doğduğunu bildiriblər. Fəxr eləyirəm mən balamla. Hamı Allah bu şəhidlərimizə, hamısına Allah rəhmətləsin, hamısına anasına, atasına səbir versin. Mikailə çox böyük fəxr eləyirəm. Yəni bu boya başa çatdırdım balamı. Gəlib dövlətimizə Azərbaycanımıza layiqli övlad böyütdüm mən. Qeyd edək ki, kompleksdə 28 şəhidin, həmçinin general Polad Həşimovun barilyefi yer alıb. Bura ana yoldan ayrılan bir yoldur. 5 kəndə ayrılan bir yol. Yəni bu kəndə gələn hər bir vətəndaş yolun üzərindən keçə bilir. O üzdən bunu burada məsləhətləşdik. Yəni təbii ki, Qəbələ rayon başçısı Səbuhi müəllimlə biz bir qərara gəlib buranı, o bizə ayırdı. Kompleksə 2 ədəd bulaq da çəkilib. Ərazidə yaşıllıq zolağı salınıb. Uzaq bir məsafədən təxminən 3 kilometrlik bir yerdən su borusu ilə bura su çəkilib və hər bir zaman hər gün burada su axınını biz təşkil edəmiş. Ümid edək ki, bundan sonra ərazinin görkəmli yerlərindən birinə çevriləcək kompleksin daim belə səliqədə qalmasına diqqət yetiriləcək. Bizdən bugünlük bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz problemləri poçt ünvanımıza və qaynar xəttimizə yönəldə bilərsiniz. Hələlik.